Bilirsiniz, bu Gəncə hadisələri bir çox şübhəli məqamlar az deyil idi o hadisələrdə. Gəncə işi üzrə məhkəmələr davam edir. Bir neçə qrupun cəza müddəti azaldılıb. Politoloq Əhəd Məmmədli qeyd edib ki, buna səbəb həbs olunan şəxslərin yaxınlarının etiraz aksiyalarının davamlı sürətdə keçirməsidir. Eyni zamanda politoloq bildirir ki, aksiyanın əsas təşkilatçıları hələ də azadlıqdadır. Mənim fikrimcə bu bir belə deyək, yumuşama prosesinin göstəricisidir. Bu mən bunu müsbət bir hal kimi qiymətləndirirəm. İnanıram ki, necə ki bir neçə ay əvvəl 50 nəfər siyasi məhbus azad edildi. İnanırıq sonra son yəni Gəncə məhbusların bir neçəsi azad edildi. Bir qisminin yəni cinayət işi qısaldıldı. Yəni ki bu mən bir yumuşalma prosesi kimi görürəm. Amma indi ümid edirik ki bu sabit şəkildə davam edir. Biz ümid edirdik ki 50 nəfər buraxılandan sonra bunun ardı davamı da gələcək, amma gəlmədi məsələn. Yəni bu hər bu belə bir ki belə bir təsirat yaranır ki, hələ hakimiyyətin özündə də bəziləri istəyir yumşalma olsun, amma bəziləri istəmir, müqavimət göstərir. Amma biz inanırıq ki, rasional düşünən tərəf üstələyəcək və həqiqətən də bu siyasi məhbus problemi nəhayət ki Azərbaycanda həll ediləcək müsbət tərəfə. Amma hesab edirsiniz ki, bu şəxsin azad olmasısa bu mitinglər idi. Onun da təbii ki, öz böyük mitinglər deyirdi, yalnız ailə üzvləri çıxırdı. Amma onun da öz sözünü dedi, jurnalistlərin bunu sağ olun, siz gedirdiniz, yayımlayırdınız. Bunu yayımlamağı, anaların fəryadı, insanların sosial şəbəkələrdə bunu etirazı. Damla damla təbii hamısı öz sözünü dedi. Yəni. Amma və bu bütün bu axırda nəticə, əsas nəticə də gətirdi ki, bu belə deyək, Gəncə prosesində bu yumuşalmağa, bu müsbət addımlara gətirdi, çıxardı. Siz bir politoloq kimi düşünürsünüz ki, Gəncə hadisələrinin əsas təşkilatçıları hal-hazırda azadlıqdadır? Bilirsiniz, bu Gəncə hadisələri bir çox şübhəli məqamlar az deyil idi o hadisələrdə. Mən özüm dəfələrlə belə deyək, miting təşkilatçısı, istər razılaşdırılmamış, istər razılaşdırılmış miting təşkilatçısı olan adamam. Məsələn üçün, o Gəncədə o məlum mitingdə o iki polis yüksək rütbəli məmurun qətl edilməsi soyuq silahına. Bu hamısı istər istəməz bu çoxlu şübhələr doğurur ki, bu öz fəaliyyətə oxşamır. Adi bir belə deyək, kütlənin öz fəaliyyətinə oxşamır. Bunun arxası var, bunun belə deyək, zakaz çıxları var, belə deyək. Və hardadır, ölkə daxilindədirmi, ölkə xaricindədirmi? Artıq bunu gərək hüquq mühafizə orqanları araşdırsın və ortaya çıxarsın. Amma bəli, Gəncə hadisələrində ondan əvvəl icra hakiminin suiqəsti, ondan əvvəl mingə çevirib qresi, yəni o həmən eyni müddətdə işıqların sönməsi, bu hamısı mənə sonra, yəni ki, bu təsadüf görmür. Sonra, belə deyək, o hadisələrdə videolar çıxdı, nə bilim, Suriyadan videolar, şəkillər, çağırışlar və s. Bütün bunlar mənə sırf, belə deyək, ancaq hələ öz fəaliyyət, intiqam, belə deyək, ancaq elə buna görə ola bilər bir şey. Amma o adamlar kimlərsə bunu eləyir ikrarlarda, onların o həqiqətən də məmur öz başlanılığına itiraz ola bilər. Amma onun arxasında onların kullanılan qüvvələrin, mən düşünürəm, daha irəli gedən, dərini gedən bir məqsədləri var.